Bobay növbət ötürmə yerlə. Mirsen Seydov yenə sağ cinaha. Bobay oyundan kənar vəziyyət yoxdur. Bobay topladı. Bobay'ın ötürməsi qapıda. Ersan açılır. Bu dəfə artıq bəli. Hakim qolu qeydə alıb. Silva Cruz maçın 11-ci dəqiqəsində komandamız önə keçirdi. Oyundan kənar vəziyyət yox idi. Sözsüz ki, bir qədər futbolcular dayandılar. Sanki tərəddüd etdilər. Neftçinin futbolcuları. Və bu da çaşdırdı bizi. Ancaq Silva Cruz komandamızı önə keçirir. Bir daha təkrar izləyirik. Bəli, Vobay'ın ötürməsi və Cruz topu qapıya göndərir. 1-0 Neftçi öndədir. Bu qolun qiyməti əlbəttə ki, bildiyiniz kimi böyükdür. Bundan sonra hətta mən deyərdim ki, qol vurmaq üçün imkanlar daha da artacaq. Hiss olunur ki, meydanın mərkəzində boşluqlar var Partizan komandasında. Komandamız bundan yaxşı istifadə etdi. Cruz hesabı açır. 1-0 Neftçi öndədir. Yerlə yenə də ötürmə. Qapı qarşısında zərbə vurma olar. İkinci top qapıdadır. Silva Cruz. Bu dəfə də topu qapıya göndərir. İkinci qolu Cruz'un görüşdə. 17-ci dəqiqədə. Partizan 0, Neftçi 2. Bu dəfə artıq qapının qarşısında deyildi. Cruz bir qədər gerilədi və çox məharətlə dəqiq zərbə indirir uzaq güncə. Nikolic əlbəttə ki gözləmirdi bunu. Müdafiəçinin görüşdə 2 qolu. Bir daha təkrar izləyək. Bu dəfə Araz Abdullayev ötürmə etdi. Top heç kimə dəymir. Orada bir qədər Kaye dəyişdi. Nikola Kaye dəydi. İstiqamətini dəyişdi. Və Cruz topu qapıya göndərir. İki gol. Silva Cruz müdafiəçi. Araz Abdullayev canlı səddədilər. Sevgilərin futbolcuları hətta etki verirsiniz də daha çox görürlər cərimə məyəsində. Cərimə məyəsində doğru ötürmə və vaxta gol. Silva Cruz deyəsən, o topu qarşısına göndərdi. Üçüncü qoldu Cruz'un. Bəli, üçüncü qolu Silva Cruz'un görüşdə. 2-1. Partizan fərqi azaltdı. Təzgin qarşısına almaq bundan sonra bir qədər çəkmə olacaq. Fürsət var idi, imkan var idi ki, rahat tərzi oyunu davam etdirməyə. Beləliklə, 2-1. Silva Cruz. Görüb Lavinio. Yenə də köpürlüğü yoxdur. Oyunu davam etdirmək var. Yerdə bir futbolcu var. Hal-hazırda biri Partizandan, bir Neftçidən. Və Partizan futbolcularının hücumu. Lazovic. İliç. Uzun ötürmə ileriyə doğru oyundan kənar vəziyyət yoxdur. Qapı da boşdur və hesab bərabərləşir. Hesab bərabərləşir. 2-2. Adi bir sərt. Qribiç topu qapıya göndərir. Sol tərəfə oynayır Stankovic. Petrovic. Kaye topu ondan alır. Ancaq top yenə də Partizan futbolcularındadır. Sağ cinahda Şkuletic, Davut Lazovic. Lazovic'in ötürməsi mərkəzə doğru və Cruz deyəsən, yox, bu dəfə Elvin Yunusadı buldu. Ola ikinci hafta gol görüşdə Elvin Yunusadı topu qapıya göndərir. Lazım için ötürmesinden sonra. Bir daha tekrar izleyelim. Lazovic merkeze. Merkezde çok aldılar futbolcular. Partizan futbolcuları. Və üçüncü gol. Yeah,
5 gol vurulup 14'ünü Mert Cem futbolcular vurdu.